Qazel markalı yük avtomobilinin sürücüsü Tovuz rayon sakini 58-ci il təvəllüdlü Vaqif Qurbanoğlu İbrahimov yüksək sürətlə ötmə əməliyyatı edərkən qarşıdan gələn Bərdə rayon Hacalı kənd sakini Rahib Akifoğlu Məmmədovun idarə etdiyi traktorla toqquşub. Nəticədə Qazelin sürücüsü və sərnişini 60-cı il təvəllüdlü Hikmət İsa oğlu Allahverdiyev ağır bədən xəsarətləri alıblar. Yaralılar Bərdə mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Məmmədov Rahib Akifoğlu Bərdə rayonuna dolkən. Hadisə nədir oldu? Mən öz yolumdan gedirdim, o maşın da gəlirdi, möhkəm də gəlirdi. Gəldi, qabaqdan da bir maşın gəlirdi. Ona qoma çıxdı, mən çəkdim qırağa, xeyir olmadı, gəldi dəydi traktor. Allah bir deyib, kimət sağ olun. Şiş çox belə deyilə. Mən deyilək, maşından elə çoxlar sürdürə çəkdilər. Qardan gəlirdiniz? Biz aldım, məndən öyə gedirik. Qara sakinsiz? Toğuz. Toğuzlusunuz, ikiniz də tərəfsiniz? Çox da toğuzlusunuz. Bəl, qoşuyor ikiniz də. İbrahimov, Vaqif Qurbanov. Hadisədən bir bulqan oldu. Yoluma çıxdım, yola gəldim. Lapit birimə çıxdı, nə var gəldim. Hara sakinləsiniz? Mən Toğuzdan, Amala Kökəldənə. Toğuzdan, Amala Kökəldənə? Bəli, qədər. Xatırlamışsınız da hadisə necə oldu? Hansı istiqamətdə hərəkətdə edirsiniz? O anam bəyə gələdim. Xəstəxanadan verilən məlumata görə hazırda hər iki yaralının vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Şamxaladı Gözəlov, Ümit TV, Bərdə.